demişəm axı. Ümid verirlər yalandan, sən alardıq. Özü bir də məhəllə arvadları olur. Yalandan gəlibsə, ay qızım, bir də məhəllə köməkdə buranı süpürüb. Bir də həmişə Timo kimi gedirdi qızlarla yığışdırırdıq evləri. Kimin subay oğlu var idi, onu ki, biz alardı. Heç bizi də almadılar, ay bacı. Biz də toya acıq eləyə gedirdik. Allah, başımızı alladırdılar. A qızım, a qızım, ay nə bilim, nəyim, nəyim. Bir dənə də qonşumuz var idi, bir dənə mırtı idi. Deməli, o vaxtım odu idi axı, qız, oğlan. Mən də məhlən nə idim, stilisti. Gəlib qapını döydülər, ləma, qızla görüşə gedirəm, necə giyinmişəm. Dedim, mən bombasan, süper. Görüşə gedirdilər, gəlib qapını döydülər, sənə. Darıxmışam, o günlər üçün. Necə görsənəm, bir dənə məhlə uşağımız var idi, Kamil. Saçı da versin belə də, sənə o qədər uzatmışdı ki, maması bir də belədir. Balkondan evə buraxmır da, adı da Gülnarə xaladı, mırtdı, burdan salamlayıram ona. Gül, sən kişi başıma, mənə belə göz atırdı ki, buna denən ki, arvada oxşusan da, qoy gitsin saçı gəlsin. Ləma, belə oğlana baxırlar, deyirdim ki, ya Gülnarə xala, bu nə gün dedi, saçı zadın da uzadı, arvada oxşur. Gül, sən kişi başıma, sən bu gedib o saçımı kəstirməyincə, bu evə girməyəcəksən. Ged elə küçələrdə keks ye, nə bilim nə ye. Kamil də mənə belə deyirdi, niyə yalanla danışırsan, bir yax sən mənim özün saçımı təriflemədin ki. Mən də deyirdim ki, yo, tərifləmədim ki, Gülnarə xala oradan mənə til qalırdı, mən də burada buna yalandan deyirdim. Acının da, hə. Ayda, bir dənə mırt qonşularım olub sən öl. Məhlən elə bir iki başlıydı da, məhlən o başı, məhlən bu başı. Məhlə iki yerə bölünürdü. O tərəfdə bir qrup var idi, bu tərəfdə bir qrup var idi. Bu tərəfdə çuşqalar məsəl üçün, o tərəfdə savrimenlər. Ya o tərəfdə savrimenlər, bu tərəfdə çuşqalar. Kimsə biri-biri bəyənmirdi də, başa düşdü. Oradakılar bu tərəfi bəyənmirdi, burdakılar da o tərəfi bəyənmirdi. Bir də gördüm məhlədə qırğın saç yoldu gedirdi. O onun arvadına, bu bunun arvadına. Vəcisi də ərlərin soxurdular ortaya. 2 gündən sonra oturub çay içirdilər.